yeri naz oğla. Qoltuğunda saz oğla. Al əlvə qələmi, mən dedikdən yaz oğla. Yeri yeri işvə, mən baxım yer işvə. Tutum dəstə çəkülü, dolanım yar başvə. Mənim yarım durma gəl, bir çayları burma gəl. Alıbsan dəstə mazu, şam namazı qılma gəl. Evləri burda yoxdur, köçübdü yurdu yoxdur. Getdim bələt ağzına, dedilər ev də yoxdur. Evləri köndələn yar, bizə cür köndələn yar. Gülün yartıda dönsün, bizdən üz döndələn yar. Evləri yol ustadır, tifənci qol ustadır. Çıxdım bələt ağzına, sevgilim yol ustadır. Bu evlər uzun evlər, içində olsun toylar. Yığılsın qız gəlinlər, oynasın bəstə boylar. Evləri hazaranda, hazaran qızaranda. Balam məktəbə gedək, dan yeri qızaranda. Evlərin aşidirəm, ay versəmə eşidirlər. Elənə havəsim gəlir, yara su daşidirlər. Yolunda saldırdım xəri, oxudum dərsimi, dedilər bəli. Sizə kömək olsun Həzrəti Əli. Kərbəla yolunda saldırdım gülməz, oxudum dərsimi, dedilər bilməz. Sizə kömək olsun gözə görüşmə. Kərbəla yolunda saldırdım tamam, oxudum dərsimi, elədim tamam. Bizə kömək olsun 12 imam. Hə, bu tarixi mənə vurma. Geri geri gəlirəm, adınımı düyməlirəm, aç qoyunda yer elə soyuq vurub ölürəm. Qızıl gülü oymamışam, başyastığa qoymamışam. Sən məndən doymuş olsun, mən səndən doymamışam. Qızıl gülü oyum oyum, dərim qoynuma qoyum. Yağış yağar yer doymaz, mən səndən necə doyum. Yağaram yağış kimi, bitərəm qamış kimi. Yardıma düşür. Sən yadıma düşübsən, nobarı yemiş kimi. Dağlar dağındır mənim, qəm oğlağındır mənim. Dindür mədinən qanaqlaram, yaman çağındır mənim. Fələkim qəhri mənə, gəlmədi rəhmi mənə. Əlində qəm piyaləsi, içirtdi zəhri mənə. Bu dağlar ulu dağlar, çeşməsi sulu dağlar. Hələş bir iş görübdür, gök kişilər bulu dağlar. Qızıl gül dəndən oldu, dərmədim dəndən oldu. Mən səndən ayrılmazdım, ayrılıq səndən oldu. Nərcizlər, ay nərcizlər, top top ötər nərcizlər. Sənin o gözəl canı, torpaq ötər yercizlər. Dağlara qar düşübdü, görünə hamar düşübdü. Qəriblikdə ölənin əhləti dar düşübdür. Mənə şox olmayaydı, saralıb solmayaydı. Bir ölüm, bir ayrılıq, heç biri olmayaydı. Gedərəm yolum dağdır, əcəb meyvəli bağdır. Səni deyib ağlaram, nə qədər canım sağdır. Qaşlarım qibləgahdır, tərsə durma günahdır. Dəryadan duman qalxır, o da mən çəkən axdım. Araz açdı, mən gördüm, kür qoşdu, mən gördüm. Ata balasından, bala atasından ayrı düşdü, mən gördüm. Ədəbəsindən də var.